Azərbaycanın xidmət sferasında aparıcı yerə malik asan xidmət artıq Şimal-Qərb və Dağlıq Şirvan bölgələrinin əhalisi üçün də əl çatandı. Qəbələ şəhərində istifadəyə verilən sayca 10-cu asan xidmət mərkəzində 10 dövlət orqanı 32 növ xidmət üzrə vətəndaşlara xidmət edəcək. Bu xidmətlərdən 10 rayonun əhalisi faydalana biləcək. Son 2 gün ərzində artıq 600-dən çox vətəndaş Qəbələ Regional Asan Xidmət Mərkəzinə müraciət edərək müvafiq xidmətlərdən yararlanıblar. Qeyd edim ki, Qəbələ Regional Asan Xidmət Mərkəzi Qobustan, Şamaxı, Axsu, İsmayıllı, Oğuz, Qəbələ, Şəki, Zaqatala, Qax və Balakən rayonlarda qeydiyyatda olan ümumilikdə 9000-ə yaxın vətəndaşı əhatə edir. Yəni bu rayonlarda qeydiyyatda olan şəxslər Qəbələ Regional Asan Xidmət Mərkəzinə müraciət edib mərkəz çərçivəsində göstərilən xidmətlərdən yararlana bilərlər. 3 gün öncə fəaliyyətə başlasa da mərkəzə kifayət qədər vətəndaş müraciət edib. Qəbələ və ətraf rayonların sakinləri göstərilən xidmətlərdən məmnun olduqlarını deyirlər. Etibarnamə götürürdüm xarici pasportun alınmasından bağlı və hal-hazırda sənədlərimi verdim. 10 dəqiqəyə hazır olacaq. Ümid edirəm ki, heç bir problem olmayacaq. Çünki bir neçə dəfə asan xidmətə müraciət etmişəm və hər dəfə də keyfiyyətli xidmətlə rastlaşmışam. Razıyam, həm keyfiyyətindən, həm də ki, xidmət səviyyəsi yüksək olmasından, vaxt baxımından çox razı qaldım. Şəxsiyyət vərəqəsinin vaxtı bitmişdi, onu dəyişməyə gəlmişəm. Çox gözəl qarşılandım, çox yüksək səviyyədə səmimiyyət, yüksək səviyyədə hörmət. Hər şeyə görə təşəkkür edirəm. Qəbələ Asan Xidmət Mərkəzində 155 əməkdaş və 45 könüllü çalışır. Əməkdaşların və könüllülərin fəaliyyətinin effektivliyini təmin etmək məqsədi ilə kitabxana, kafe və stres əleyhinə otaqda təsis edilib. Yaxın vaxtda tətbiqinə başlanılacaq innovativ texnologiya layihələrinin də ilk təqdimatı məhz Qəbələ Asan Xidmət Mərkəzində keçirilib. Bu layihələrdən ən unikalı olan iLab İnnovasiyalar Laboratoriyası innovativ texnologiyalar və proqram təminatının yaradılması ilə bağlı layihələrə cəlb edərək onların reallaşdırılmasına və hazır məhsulun yerli və xarici bazarlara çıxarılmasına xidmət edəcək. Kiçik biznes ideyalarının stimullaşdırılmasına xidmət edəcək başla layihəsi və hazır sənədlərin qəbulu və verilməsini təmin edəcək Ready hazır sənəd cihazı da təqdim olunan innovativ layihələrdəndir. Bundan əlavə ilk dəfə Məsqəbələ Asan Xidmət Mərkəzində Skype köşkü fəaliyyətə başlayıb. Köşk vasitəsilə vətəndaş sualını birbaşa olaraq Skype vasitəsilə operatora ünvanlaya bilər. Qeyd edək ki, Asan Xidmət Mərkəzləri nəhayətə və xidmət dairəsinin yaxın zamanlarda genişləndirilməsi nəzərdə tutulur. Mərkəz yüksək texnologiyaların tətbiqi ilə bütün ölkə ərazisində vətəndaşlara xidməti prioritet olaraq götürüb. Sulitdin Bağırov, Rüfət Ərəkbərov, CBC.